Damla bir müddətdir ki, Şəmkirli iş adamı ilə sevgilidir və fürsət düşdükcə tez-tez onun Şəmkirdə olan villasına yola düşür. Məlumata görə həmin şəxsin bir villası da Gəncə şəhərindədir. İddialara görə həmin şəxs hazırda evlidir və 3 övladı var. Qeyd edək ki, müğənni şəxsi həyatı ilə bağlı verilən suallara belə cavab vermişdi. Mənim sevgim qarşılıqlıdır. Buna görə də özümü çox xoşbəxt hiss edirəm. Qismət olsa evlənəcəm. Məlumatda deyilir ki, Damlanın evlənmək istədiyi sevgilisi bir zamanlar Şəbnəm Tovuzlu ilə eşq yaşayan Sipark şirkətinin rəhbəri Seymur İsayevdir. Seymur İsayev zaman-zaman bir çox məşhur müğənnilərlə eşq yaşayıb.